Saç sakallı tamamilə ağarmış, başında qardan papaq olan bu mehriban qocanı dünyanın hər yerində bir zurtanıyırlar. Rusiyada Ded Moroz, Fransada Père Noël, İngiltərədə Father Christmas, Kanadada Santa Claus, Almaniyada Weihnachtsmann, Türkiyədə Noel Baba. Bizdə isə Şaxta Baba kimi tanıyırlar. Ümumiyyətlə gəlin görək Şaxta Baba hardan gəlib, necə gəlib. Salam Şaxta Baba. Qəmazız balalar. Necəsiniz uşaqlar? Sağ, ol, sağ. Uşaqlar, hardan gəlmisiniz? Necə gəlmisiniz? Qarlı dağlar aşaraq, çox əllər dolaşaraq, gəldim balalarımı, nəvələrimi sevindirməyə. Bobrazın yaranması ilə bağlı əfsanə və rəvayətlərin tarixi əsrlərin dərinliyinə gedib çıxır. Rəvayətə görə Nikola adlı bir nəfər 3-cü əsrin axırlarında Türkiyənin Patara şəhərində varlı tacir ailəsində anadan olub. O, sonradan orta yaşlarında olarkən Patara şəhərinin baş keşiyçi seçilib. M görə həmin şəhərdə kasıb bir kişinin üç qızı var. Bu qızlar cəhiz üçün pul tapa bilmirlər. Keşikçi Nikolas bundan xəbər tutub pəncərədən və bacadan evə pul kisəsi atır. Qızların cəhiz pulu düzəlir. Ona görə də indinin özündə belə xristianlar maddi problemi olanlara müqəddəs Nikolasın kömək edəcəyinə inanırlar. Bəs görəsən bizdə Şaxtı Babadan yeni ildə nələr gözləyirlər? Xoşbəhtlik hamiya. Həm mehriban olsun belə. Elə bunu istəyirdin? Bəli. Xoşbəhtlik olsa, hər şey gözəl olar da. Ada nədir sənin? Əli. Əli çoxdan gözləirdin Şaxtaba babanı? Hə. Hə. <laughs> hə. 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 Nə, nə almısan Şaxtababadan hədiyyə? <laughs> Siz yenə hədiyyəsiz. Qış bayramının körpələrin öz doğma babaları qədər çox sevdikləri Şaxta babası təsəvvür etmək mümkün deyil. Buna görə də yenilə bir neçə gün qalmış paytaxtın müxtəlif yerlərində qırmızı əbalı, uzun ağsaqqallı Şaxta babaları da gözləyir. Cəmiyyətimizin yaşısa, ən kiçik nümayəndələri olan uşaqlar Buşaxta babanın gəlişini çox səbirsizliklə gözləyirlər. O bizə çoxlu hədiyyələr verir. Şark, kukla. Uşaqları sevindirməkdə qar qızında köməyi var. Əvvəllər o yeni il ərəfəsində Şaxta babaya gələn məktubları seçib ayırırdısa, indi uşaqlar üçün nəzərdə tutulan hədiyyələri onlara təqdim etməkdə babasına kömək edir. Çox təbəbə kömək edirəm. Uşaqlara hədiyyələr paylayırıq, onun məktublarına kömək edirəm. Uşaqları sevindiririk, əyləndiririk. Birincisi dəfədir Azərbaycandasan. Xeyr, əslində üçüncü dəfədir. Ki gəlirəm uşaqlarını sevindirməyə. Qar qızın personaj olaraq dünyaya gəlişi bəlli deyil, amma rəvayətlərdə onun vətəni Rusiyadır. Elə paytaxtdakı qar qız da uşaqları sevindirməyi unutmadı. Bu çöl ellərə çıxırsınız. Mənə çox sağ olun. Bu gün gəldikdə çox bəyəndik Bakını. Eee, uşaqlarla birlikdə parkda gəzirik. Buradakı Şaxta babalarla görüşdüz. Uşaqlar görüşdü Şaxta babalarla. Nə oldu baba ilə? Noel babayla görüşdü. Evet, çox bəyəndilər, rəsm çəkdirdilər. <laughs> Biz uşaqlarımızı gətirmişik burda şənləşməyə, yeni ildir. Şaxta baba ilə qar qızına şəkil çəkdirməyə. Dünyanın hər yerində insanlar yeni ilə eyni ümidlərlə, xoş müjdələr, yeni uğurlar, xoşbəxtlik arzusu ilə gözləsələr də, bayramı hər öz adət-ənənəsinə uyğun qarşılayır. İstər böylər, istərsə də kiçiklər, hər uşaqda abanın gəlişinə sevinir. Biz də uşaqları sevindirdik. Gələn il görüşmək ümidi ilə. <laughs> Samir Danbigoğlu, Cəhənn Mustafaev, Lider TV. <laughs>